neyce durmuşsun? Gel, salam nenekim. Gedirməyəlim, sizi gətirdim bu Nizamidə İldə parfumun yeni açılmış dükkanı ilə tanış eləyim. Hə? Hə. İkincisi də ki, siz bizə ayda 500 manat pul verirsiniz dolanmaq üçün. Onu kəssiz biz nə ilə dolanarıq? Sizin qızınızə o 500 manatdan İldə parfumdan ətirlər alırıq biz. Doğrudan. Bəli. Bax, xoşuma gəldi. Mənim qızım hələ İldə ətirləri vurur da. Hə. Əla nər, bu da. Gedirməyəlim, İldə parfumdan bax bu dəqiqə Xəmsə kolleksiyasından indi 7 gözəl ətrini alacağam sizin qızınızə. Hə. Özdə burada alış-veriş eləyəndə adama endirim kartı verirlər. Bana mənə veriblər 10%. Hələ yox. He, hər dəfə də gəlib alış-veriş eləyəndə bu endirim kartın faizi qalxır. Bildin necə? Alıram indi, danıxma, danıxma. Onu hazırla, toxunu hazırla. Ana qoyunu. Qədir. Nədir? Deyəsən mənim pulum yaddan çıxıb qalıb pinkanın cibində, evdə. Eybi yox. Bu gecə qalım sizdə, səhər arvada deyirəm 6 avtobus ilə pul göndərər, gəlib alaram. Yox, yox, bizə zat qalma, lazımdır. Mən alaram bunları, sən narahat olma, mən alaram, sən sonra şey, haqsa bəliyərik. Hə, hə, nə yaxşı? Soxur özünə bizə qalmaq. Onda bir dənə də mənim üçün alın da, iyi də parfumdan geçək. Mucuz qoy. Ha, ver bir dənə orada balaca bir olsun. Bir dənə geçən qızım. Hə, hə, məndən neçə gündə mal iyi gəlir. Beynim, inəyimiz balanır. Ay, keçək. Gözün aydın, bir dənə də genç danışacağım. Qədir məni. Hələ özünü soxur edin. Deməyin, keçən dəfə Ruzigarın oğlu ilə. Sponsor İldə Parfümeri.